Məşq. Məşq. Qardaşım gecikmiş evi. O məşq. Saatdan xəbərim var qardaşım. 11-ə işləyir saat. Bərk məşq səni. Bərk məşq səni Bərk məşq. getdik. Salam aleykum dostlar. Deməli gedirik indi məşq eləməyə. Bərk məşq. Bir zibilləri tulla da. Gedirik indi qəşəng məşq eləməyə. 4-5 saat yuxu yatmışıq. Belə yuxu ilə məşq qəşəng gedir. Stranded in the open, dried out tears of sorrow, lacking all emotion, staring down the barrel, waiting for the final gates to open. Qabağa saltoda kim dik düşsə, ən dik düşən ən dik düşən düşür də yəni. Halaldır. Nə deyim ha? Birini də ataram, yəni. At. At düş pakrivat elə. Bir xal simiyə getdi. Bir dəfə düşməklə deyil, gör rahatçılığın varsa düş. Açlıqdan verirəm sənə. Səni. Qəşəng. Aha. Ona. Ona var YouTube'da baxıram. Yekə oğlan. Palçığa girdiyə barmağım. Ay sağ ol. Hə. 1 1 Kameraman da 1. İndi addımı azaldırıq. 4 addım. 1 2 3 4. Get-gedə yerindən Yo, eləyək. məndə belə deyil. Hə, belə. 1. 4 addıma keçdik. Arı var. Nədir ya? Eşək boydasan arıdan qorxursan. Nə fikirləşirsən? Arı haqqında fikirləşirəm. Həm əzmim deyirəm, həm də ki psixoloji olaraq sarsıtmaz. Hı. Bax mən 4 addım dedim. 1 2 3 4 5 A çox getdi yenə. Addımların çoxdur. Görək də. 1 2 3 4 5 addım. 5 addım. 5. 5. Hardan girim, mən birinci o. Yerinizdə dayanın. Bax belə olmalıdır. Bu nədir ya? Ala, 1 2 3 4. 1 2 3 4. Ay sağ ol. 1 2 3 4 5 5 addım elədin. Məni çaşdıran ayaq məsələsidir də. Yerlərin hesabladı özün. Necə bir dəqiqə? Onu hesabla qıraqda, davay. Düşdü. Xal verək. Yo, addıma bax ver də. Addım addım idi, 4 addım idi. Amma indi mənim dikliyimlə bu diklik məsələsinə girsək, Qapak hərəkət gəlir, la deyim. o kapa. Verək də verək. Məsələ düşmək olsun, hə? Diklik ya düşmək. Ücə addım azaldıqca düşmək olur. Hə, addım azalsa düşmək olsun. Hə, ayaq üstə düşən xal alır. Çünki 2 bayaq 4,5 addıma dimdik düşmüşdüm. Ay, sağ Hissiyat ol. da biraz şeydir. 2 2 1. 4 addıma gir, sənə də xal verək. Dikliyin başını bırax ha. Düşdüm, vəsə. 1 2 3 4 5 çox getdi, az. Gör neçə addım atdı? 8 var. 8 ya da 9 at. Sən gəl sayaq. İzləyicilər desinlər. Gəl sayaq. Nə görüm neçə attım. Düşməyinə düşdüm birincidə. Bu hərəkət məni saçdırır, yəni açıq 4 attım. Addım alanmırsan. Təslim olmuram. Onda davay. Təslim olmursa davay. 4 addımları eləməyəcək. Yox. Deyirəm niyə quş buraxırsan? Denən təsliməm də, la keç açıq. Yox, təslim olsun. 1 2 3. Ha. Bax budur, bu budur. Addımları yekə. Nə o sən kəsin? O hissəni kəsir tozdan. Yox, kəsən də öyləm. Təslim oldu. Təslim olmuram. Bax, Hə. 15 ilin idmançısı 17 kiloqramdan başlayıb məşqə. 17 70 70 kilo. 30 kiloqramdan başlayıb 20 ilin məşqçidir. Mən 5 il 6 il var da. Eləmisən də. İndi bunlarla mən bir tutmuram. O hissə. Okey. Axırdan eşitdim. O hissəni O Dedi ki, əlavə bir hərəkət eləyin. Mənə deyir 2 xal verin, amma dedi yaxşı. Əgər oturaq vəziyyətdə düşsən, Manas bax, bu vəziyyət alsan, sənin bütün xalların sıfırlanır. Əgər yox, düz düşsən, bizdən sənə 2 xal. Sən öl. Sən öl. Nə oldu ki? Mən başa düşmədim. Bütün xallar sıfırlandı. Xalların getdi. Nə oldu Simran? Bütün xallar Ya, bir sıfırlandı. Vsə. Usta bir şans. Necə deşibsə yeri. Açıq şans dediyi şans verdik. Hərəkət dediyi ürəyin istəmir hərəkət elə seçdim də. Biz yenə hərəkət. Yenə də sürüşdüm axı. Harda Birini də girirəm. İndi challenge'ımıza ikimiz davam edirik. İndi 3 addıma, 4 elədi 3 addım. 2 2-dir, davay. 3 addıma girirəm. Dalımca da gəlirsən. Bacaracaqsan. 100%. Sən. İnşallah. Yox. 1 2 4. Dədək. Yoxam. Nə demək istəyirsən? Kapaqlıqdır yoxsa yox? 100%. Bir dənə kapaq göstər. heç Hələ olmaz. o eləsin ondan Hə, sonra. yaxşı. Hazırlasan. Bir 5 fiziki var. Yoxam. Bir dənə başlarsan. Qoy eləsin. Normal ayaq. Çıxın, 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 çıxırı, çıxın, çıxın. Yoxam. 1 2 3. Düşdü. Düşdü. Bir dənə gəl, biri kapaq vurmalıdır burada. Hər düşdükcə də xal qazanıram, amma hərəkəti daha da çətinləşdirir. Yoxam. Yox. 3 3. İndi 2 addıma. Çox girmədən. Yoxam. Yoxam. 2 addım. Əla. Bu texnikadan girir. Çox fikirləşsəm eləyəməyəcəm mən hərəkəti. Getdi uşaqlar. Yoxam. Kapaq, kapaq, kapaq. Şans istəyirsən? Ya istəmirəm. Ya. Normal fiski lazımdır buna. Bir addıma da eləyim. Qurdumu. Kapaqla bitirək bu məsələni. Mən udmuşam ki 4 3 kameraman. Olar ki Simranla videonla əmisi topu. Yoxam. Oha. Sağ ol əmi dedi. Və bu kapakı göstər. Onu eləməyəcəm amma 5 xal oldu unutdum. Əla. Qal burada. Qal ortada qalın. Qapağı cırılan oyunçuya göstərəm. Win. Yoxam qəşəng. Bu qəşəng idi. Çox gözəl. Uşaqlar, bugünkü video bu qədər. Kanala abunə olub like atmağı unutmayın. Matı. Yoxam. Yoxam. Matı.